döyüşlərə könüllü gəldik. Çətinliklərini bilirdik. Bizi özünə doğma bilərək hər zaman əskərlərimiz tərəfindən kanalımıza maraqlı öz video görüntülərini göndərirlər. Bu dəfə isə Nübüvvət Abdulov müharibə vaxtı su qovşanda dediyi özünə məxsus meyxananı göndərib. Həmin görüntülər sizlərə təqdim edirik. Döyüşlərə könüllü gəldik, çətinliklərini bilirdik. Onun üçün rahat oldu, erməni ispisat oldu, xidmətimiz bombalı qardaş. Onun üçün rahat oldu, erməni ispisat oldu, xidmətimiz bombalı qardaş. İlk yerim oldu ballı qaya, riski zəng elədim daydaya. Dedim mən döyüş istirəm, arxa cəbhəni neynirəm, xidmətimiz bombadı qardaş. Dedim mən döyüş istirəm, arxa cəbhəni neynirəm, xidmətimiz bombadı qardaş. Gətirdilər məni tərtərə, zadniyə atmadım bir kərə. Səhərim inam yox oyadır, atışma da ruh yaradır, xidmətimiz bombadı qardaş. Səhərim inam yox oyadır, atışma da ruh yaradır, xidmətimiz bombadı qardaş. Sonra kəşfiyyata yazıldım, bir də Ağdərədə ayıldım. Dost tanışım da çoxaldı, valla hamısına hal aldı, xidmətimiz bombadı qardaş. Dost tanışım da çoxaldı, valla hamısına hal aldı, xidmətimiz bombadı qardaş. Ha bəyənmədi bir sir başları, qazandıq çoxlu qardaşları. Biz həmişə getdik qabağa, güvəndi arxa dayağa, xidmətimiz bombadı qardaş. Biz həmişə getdik qabağa, güvəndi arxa dayağa, xidmətimiz bombadı qardaş. A biz az qalmarıq heç vaxt qəti, qurbağa biz üçün toyuq əti. Acdıqla bazarmışıq, meşədə qaban qutarmışıq, xidmətimiz bombadı qardaş. Acdıqla bazarmışıq, meşədə qaban qutarmışıq, xidmətimiz bombadı qardaş. Düşməni yandırdıq və yaxdıq, bir günə iki bayraq taxdıq. Onlar baxdı yalaq kimi, yatdı ürəymə yax kimi, xidmətimiz bombadı qardaş. Onlar baxdı yalaq kimi, yatdı ürəymə yax kimi, xidmətimiz bombadı qardaş. Erməni kəşfiyyatdan sezir, taborlarına qurub bəs eləyir. Onlar qaçdı baran kimi, qovduq iti qovan kimi, xidmətimiz bombadı qardaş. Onlar qaçdı baran kimi, qovdu biti qovan kimi, xidmətimiz bombadı qardaş. Ayer yanar tiler yadı adımız, hamıya bələtdi istedadımız. 90'lar peçat qoyub, bütün orduda ad qoyub, xidmətimiz bombadı qardaş. 90'lar kasad koyup, bütün orduda ad koyup, hizmetimiz bombadı kardeş. Sağ ol kardeş. Ağzın dilin var olsun. Sağ ol.